Baxın dostlar. Hüsü də oynadı bu arada. Ha. Hüsü TV-yə toksikliyə eləyər. Yox, belə deyil. Gəl, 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 gəl. Gəl, hə. Gəl. Kult VS. Hüsü TV-yə toksikliyə başı sənə göstərmə tərz bir şeydir. Hə? İstəyirsən? Gəl. Davay. Random. Dostlar, randomdan VS atıram. Yuppi. Sorry noob. İnşallah internete bayaqçı video çıxır. Elə eləməz. Gəl süpersən. Gəl. Sən Allah TV-yə toksikliyə eləyər. Ayda. Baba baba elədi. Elədi süpersən o cındırılır. Eləmədi. Heç olmaya VS-də eləmə. Kişiliyin olsun. Sən sənə. Badu. Bir daha buna edit eləyərsiniz. Ya TV eləyərik. Sən sənə TV toksikliyə eləyər. Random. Ay random. Bədbəxt random. Hə. Nağardır. Nağara bildin, hə. Nağara bildin. Girdi. Qaş, Hüsü TV-yə toksikliyə eləməyəcək. Bu arada cavab alsın bir dəqiqə. Okay. Onsuz da kirləndi də, belə pis var, sən də qabaqdayam. Mənə gəl, heç yormayacaq. Hətta kil belə verməzdim bəlkə, yəni, abi. Uy, qaqaş. Sən sağ toksiklik eləyən, ya toksik bir insan. Kısacası Hüsü TV-yə toksiklik eləyən, Hüsü TV-yə söysən insandan VS atıram gördüyünüz kimi. Özü qabağımda. Hə, indi paylaş da YouTube'da, bunu da paylaş. Bak al rezil bot. Aynen rezil bot, hə, aynen. Sən rezil bot deyirsən TV-yə. Gördük də, bir kilo ala bildi, bir dənə ala bildi. O da saldım bəlkə də, nə, internetim yaxşı olmadı. Uf, qaqaş. Davay. İntikam alındı, davay. Uy, baba 6-1-də də, bir daha bunu essa. Uf da 6-1. Paylaş görək bunu da YouTube'da, paylaş. Hə, birini də VS atmaq istəyir də. Çıx da, məsələn yerində olsaydım çıxardım məsəl üçün. Çıx da, random. Random. Dostlar, randomu görə bilər hamı. Yəni, deyə bilərsiniz ki, zəifdir. Bax, kupası məndən çoxdur. Prestiji məndən çoxdur. Mənim prestiji mənim 2 qatımdır. Prestijimdən. Kısacası qaqa, AZRT BS. Bax, burada sənə deyirəm, indi bilmirəm, videoya baxarsan, baxmarsan. Edit gələcək, narahat olma, o 100%-dir. Sən heç narahat olma, edit gələcək. Gəlməzsən. Sən bir daha bilirsən, ağararsan. Editi izləyəsən, baxarsan ki, aynen, mən buna niyə ağlı rezil bot dedim. Bir daha deməm, dostlarıma şey eləyəsən, toksikliyi eləyəsən, nələr ki, mənə toksikliyi eləyəsən. Mən eləməyibsə, amma yəni Hüsüyə eləyibsə, o Hüsüyə də eləmə, yəni mənə sayılır. Və ona görə də, davay. Dostlar, bu editli halında shortsda paylaşaram, daha da çox başqa ölkədən falan baxarlar. Ağlı rezil bot, baxsın görsün, yəni ki, mən ağlı rezil bot deyir də, onu bilsin. Okey. Yəni, qısacası dediyim kimi, hələ bir dəqiqə baxaq da təkrara. Ya bax, deyə bilərsiniz ki, fake hesabdır, əsl hesabıdır. Hətta adı da Hüsü TV videosunda var. Baxarıq indi ona da. İndi sizə gerçəkləri şey deyəcəm. Bax, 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 bax. Buradan küsar gelib. Burada eğim deyə gedir. İnternet var, ol internet. İnternet gedir burada. İnternet pollu değil, prosto Supercell nəsə. Of baba. Çox pis daxı. Uf da. Buna bax. Ultinin hamısı nəydi? Of of of. Bax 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 baba. Bax ha. Yaxşı yaxşı bax. Bir də bax gör toksikliyə eləyəndə kimə toksik. Düzdür, Hüsni TV onsuz da bir maç uddu. Bu da bir maç udub. Qısacası hələ bir maç udub bərabərə qalıb. Amma bu bir maç mən uddum. Sırazı ayrıldı. Gördüyünüz kimi. Buradan bir dənə kill ola bilir. Ələm dislike atın ay Allah. Çıldıracam ya. 6-1 attım ya. 6-1. 10 atardı və atmasına. Prosto internet Supercell biraz şey elədi. Sağ olsun. İnternet pollu ola və oy, qara aksesuar deyirəm. Atışı gördü. Bu arada bu video editləməmiş olmaz ya. Edit. Yəni Hüsni TV-də edit eləyər. Oy, qəşəng editlər edir. O da edit eləsə lap yaxşı olur. Oy. Baba, acımır abi. Hələ zəif oynadım ben. Həssiz oynamadım heç. Ciddi olmadım. Yəni, mən yəni ciddi oynamamışam, unutmuşamsa başqa məsələ. Bu arada Hüsnü TV'də Hüsnü oynaymış. Yəqin o da video satışların. Hüsnü TV bro. İntiqamını alın da narahat olma ya. Onun kimi botları heç vecimə də almaya ehtiyac yoxdur. Kasayla ya görev edir ya video çıxarır. Tamam, indi qaldı bunu editləmək və uzun paylaşmaq. Buradan AZRT-BS deyirəm. Dostum, toksikliyi eləməzdim, amma sən Hüsnü TV-yə toksikliyi elədin. Onu mənim dostum sayılır. Ona görə də yəni ağlar rezil bot demək hər adam üçün deyil. İndi deyəsiniz ki, hardadır? Gözlə.